Maşdağa sakini qəsəbənin Ləyiş bağları ərazisində qeyri-adi heyvan tutduqlarını iddia edib. Axaraz xəbər verir ki, bədən hissəsi yarasaya oxşayan tünd qəhvəyi rəngli heyvanı sakinlərin bir neçə gün izləyəndən sonra tutduğu qeyd edilib. İddiaya görə qeyri-adi heyvanın çəkisi 40-45 kiloqrama qədərdir. Onun sözlərinə görə sakinlər bir neçə gün qəsəbədə qoyunların yoxa çıxmasından narahat olub. Əvvəlcə qoyunların oğurlandığını fikirləşən sakinlər daha sonra gecə boyunca yatmayaraq heyvanları izləyiblər. Nəticədə belə bir heyvanın qoyunları oğurladığının şahidi olublar. Sakinlər bildirib ki, heyvan qəribə səslər çıxarıb ona hücum edən itlərin üstünə ilan kimi fısıldayıb. Həqiqət isə ondan ibarətdir ki, şəkli paylaşılan bu heyvan Azərbaycan təbiətinə xas deyil. Belə ki, ilk dəfə bu heyvanın fotosu 29 iyul 2018-ci ildə yayılıb. Lvov şəhər sakini olan Vasili Barabelenko ilk dəfə görülən bu heyvanın fotosunu paylaşaraq elm adamlarından onun haqqında məlumat istəyib. Latınca çəkicbaş yarası adlanan bu yarası 19-cu əsrin ikinci yarısında Afrika cəngəlliklərində görünüb. Fərziyyələrə görə bu növ mutasiya nəticəsində yaranır. Afrikanın tropik meşələrində rast gəlinən 3 meyvə yarasası növündən biridir. Amerikadakı əfsanəvi New Jersey bətheybətinə bənzəyir. Elm adamları üçün maraqlı fakt odur ki, bir neçə yüz il əvvəl Amerika nağıl rəvayətlərində təsvir edilən bu yarasa yalnız 19-cu əsrdə Afrikada rast gəlinib. Əslində, yarasa göründüyündən daha kiçikdir. Araşdırma əsasında müəyyən edilib ki, foto yarasanı normal ölçüsündən qat-qat böyük göstərən rakursuqda çəkilib. Əziz izləyicilər, əgər kanalımıza abunə olmamısınızsa, videonun aşağısındakı abunə ol düyməsini və zınqrov işarəsini basın. Videonu bəyənməyiniz və şərh yazmağınız bizim üçün önəmlidir.